artık o sözlerin canı kalmır. Ola çevrilir ölü sözlere. Canlı sözlə danışmaq, canlı sözlə yaranan kitablarımızın çoxu ölü sözlərlə yazılır. Yəni sözün ki sehri itir, cümlənin ki mayasında bir dənə bədilik, bir dənə bir şey qalmır. Elə belə necə gəldi, götür düz sözü sözə, yəni adi cümlələrlə, sıravi cümlələrlə yox. Yəni təsir vasitələri yoxdur deyirsiniz. Yoxdur. Ya bunu xüsusi dünyada deyək ki, hətta bunu qürurla deyənlər var ki, Türklərdə imcə deyirlər o bənzətmələr, metaforalar. Bunsuz ədəbiyyatı, yəni bunlar ölür. Buna ehtiyac yoxdur. Və bu gün təəssüf ki, Azərbaycan mətbuatında mən təkcə bunu siyasətlə bağlamaq istəmirəm. Mən belə deyəndə deyirlər, siz bizim deyək ki, tənqidimizin qarşısını almaq istəyirsiniz. Nə qədər istəyirsən tənqid elə, amma tərbiyəli tənqid elə. Bir var deyək ki, tənqid, bir də var tərbiyəsizlik. Arasında bəlkə yarım millimetr məsafə var. Bir var deyirsən açıq aydın, bir də var deyirsən açıq saçıq. Açıq aydın gözəldir, amma bir də var deyirsən açıq saçıq tərbiyəsizdir. Ona görə də bu şeyləri bir-birdən ayırmaq lazımdır və bizdə söz azadlığı təəssüf ki, kifayət qədər doğru dərk olunmur. Mətbuat bir milləti millət eləyən vasitədir. Vaxtı üçün deyirdilər ki, mətbuat milləti millət eləyir, Zərdabi dövründən. Amma indi bizim mətbuatımızın bir çox mətbuat orqanı milləti millətdən çıxarır, millətin tərbiyəsini əlindən alır, milliyyətin formalaşmış əxlaq qanunlarını pozur, insanın ailəsinə nüfuz eləməyə, insanın iç duyğu, insanın, yəni yazılan gənclərimiz onu oxuyanda ancaq tərbiyəsiz şeylər öyrənirlər. Ona görə də bu şəkildə, yəni söz azadlığı çox dəyərli bir şeydir. Çox vacibdir. Və cəmiyyət dünyada gedən şairlərin, yazıçıların apardığı mübarizənin kökündə həmişə əsas üç şey dayanıb. Cəmiyyətin sözü olsun, çörəyi olsun, azadlığı olsun. Azad sözü olsun, bol çörəyi olsun və bir də azadlığı olsun. İndi bu sözü təəssüf ki, bəzən azadlığı da elə sözü də həddindən artıq pis mənədə başa düşənlər var. Bu yolu gedir Azərbaycan. Görünür, sözdən doğru düzgün istifadə üçün, doğru düzgün istifadə eləmək üçün sözü işlətmə mədəniyyəti də yüksək olmalıdır. Söz yazmaq, sözlə işləmək, sözlə qəzet buraxmaq, sözlə kitab yazmaq bu bəlli bir mədəniyyət istəyir. O mədəniyyəti, sən mədəniyyətə sahiblənməmiş adamların əlində söz çevrilir intiqam vasitəsinə. Onda da əhəmiyyətini itirir və ölü sözə çevrilir. Milli hədəfimiz həm də bu olmalıdır da. Ağdaş bəyəm, mən bilmirəm, Allah saxlasın deyək hər birini, siz də övlad atasısınız. Övladlarınızı, yəqin ki, onlar orta məktəbi bitirmirlər. Nəyə gəlmək istəyirəm? Çox ali məktəbi də bitirib, bitirməyənlər də var. Ana dilimizə gəlmək istəyirəm. Onları siz Azərbaycan, yoxsa Rus bölmələrinə təhsillərin? Demək olar ki, Azərbaycan bölmələrində bitiriblər. Biri də Türk, özəl Bakı, Türk liseyini bitirib. Səbəb, mən asıl... Yox, səbəb var, nəyə görə soruşam bunu sizdən? Ana dilimizə ümumiyyətlə bir dövrlər var idi etnasızlıq. Bu da sizi çox narahat edirdi. Bu sizin publisistik yazılarınızda da kifayət qədər yer alıb bu mövzu. Mən Azərbaycan dil qurumu yaratmışam 2006-cı ildə. Ümumiyyətlə, Rus bölümünü heç qəbul etmirsiniz. 8 ildə onu... Bu mövzu ilə bağlı sizin kəskin, belə deyirəm, bıçaqdan da iti kəsən yazılarınız var. Nələr sizin narahat edirdi? Bəlkə də bizim görmədiklərimiz nələrsə var? Mənim mövqeyimi yanlış, cəmiyyətə yanlış təqdim edirlər. Güyə ki, mən rus dilini öyrənməyin əleyhinəyəm. Qətiyyən elə deyil. Uşaqlar rus dilini mükəmməl bilməlidirlər. İngilis dilini də bacarsalar, ərəb dilini də, çünki klasik ədəbiyyatımız ondan bağlıdır. Ərəbi də, farsı da öyrənsin. Mən hesab edirəm, 4 dil Azərbaycan cəmiyyətində, yəni, yaxşı olar bilmək. Yəni, fars dilini bilirsən, biraz İranın yarısı bizim xalqımızdır. Ərəbi bilmək lazımdır, klasik ədəbiyyat və bir 20-dən çox ərəb dövləti var, müsəlmanı, orayla bağlı olmaq lazımdır. İngilis, ruslarla qonşuyuq, əhali bir 3 milyon Azərbaycanlı yaşayır orada. İngilis də beynəlxalq dildir. Bu, bilirsiniz, mümkün olsa, mümkün olmayanda, deyək ki, bir İngilis dili də yetərlidir. İngilis dilinin sahəsi genişlənir, rus dilinin sahəsi balacalaşır. Bu danılmazdır. Azərbaycanda rus ənənəvi olaraq rus məktəbləri var və qalır.
Mən onların rus dili öyrənməliyim, müəllimi deyiləm. Mən Azərbaycanda hər məktəbin böyründə bir rus bölməsinin, hər fakültənin böyründə bir rus bölməsinin olmağının əleyhinəyəm. Mən birinci sinifdən 10-cu sinifə kimi uşaqlarımızın yalnız rus məktəbində oxudulmasının əleyhinəyəm. Mən hesab eləyirəm ki, uşaq ana dilində oxumalıdır. Məktəb, bayaq dedim, məktəb uşağı eyni ədəbiyyatın içindən, eyni tarixin içindən, eyni başqa deyək ki, mənəvi dəyərlərin içindən keçib toplum, yəni ayrı-ayrı adamlar çevrilir bir millətə. O, Rus məktəbindən keçən, Rus əxlaqının içindən, Rus tarixinin içindən, Rus baxışının içindən keçir ki, o baxış əslində 200 il bizim belimizi qırıb. Deyək ki, bu məktəbdə, bizim məktəbdən keçənlər də başqa. Bunlar istər-istəməz bir araya gələ bilmirlər. Baxmayaraq ki, Azərbaycan dilin bilir və rus dilli məktəblərin içindən geçmiş dahilərimiz də var. Zeyr Acıbəyov, Cəlib Əhməd Quluzadə bizə onlar deyirlər. Amma o vaxtki yanaşma ayrı idi. Cəlib Əhməd Quluzadə rus məktəbində oxuyandan sonra yaydan yaya gedib, orada mollaların yanında, kətçilərin yanında oturub öz dilini də öyrəndirdi. Mən Bakıda bu qədər rus yaşayır. Bunu biz başqa televiziyada da demişəm. Bakıda bu qədər rus yaşayır. Ömürləri boyu burada yaşayıblar. Bir dənə rus uşağını tapın bu Azərbaycanda, bir Azərbaycan məktəbinə geçsin. Biri də bunları bizə hörmət eləsin. Burada yaşayır, burada yaşayacaq. Biz hansı köləlik ruhudur ki, anadan olan ki, rus məktəbinin vəziyyəti yaxşıdır. Rus məktəbinin, ona görə rus məktəbləri yaxşıydı ki, Sovet dövründə böyüklər uşaqlarını rus məktəbinə verirdilər və o məktəblərə daha yaxşı baxırdılar, daha yaxşı təmir edirdilər, o məktəblərə daha yaxşı təminatı da yaxşıydı. İndi şükür, bütün məktəblərimiz yaxşıdır. Hamısı yaxşıdır. Azərbaycanın ən ucqar kətlərində də gözəl məktəblərimiz var. Bu, girirsən bir rus məktəbinin bir sinifinə, 30 uşağın 27-si Azərbaycanlıdır, 3 nəfər başqa millət var. 3 nəfərə görə bu 27 uşaq niyə bədbəxt olmalıdır? Yaponların bir nəzəriyyəsi araşdırıblar. İnsan beyni ki, yarım kürələr var. Ana dili deyək ki, bir yarım kürədədir. Yabanı dillər ayrı yarım kürədədir. Bu, ana dil birbaşa bura gəlir və reaksiya verir. Ayrı yarım kürəyə gələn informasiya, yəni kənar dildən. Sonra modda olan bir söz var, sevmədiyim. Transfer eləməlidir bu bir yarım kürəyə. Bu, insanın düşüncəsini zəiflədir. Yəni, bu, Azərbaycanda deyirəm, bəlkə başqa yerdə. Bunlar Azərbaycanda içində bir daxili diskomfort olur. Öz ana dilində danışanda o mani olur. Mən uşaqlardan bir dəfə soruşdum, Rus məktəbini qurtarmış, öz aralarında Bakıda Rusça danışırlar. Deyirəm, niyə axı öz ana dilinizdə danışmırsınız? Deyir ki, Sabir Bəli, biz sizdən soruşmalıyıq. Bakıda niyə bu qədər rus məktəbi var? Biz də uşaqdan heç ağlımız kəsməyir. Bizim valideynlərimiz veriblər rus məktəbində. Böyüyüb gəlib bu yerə çatmışıq, gördük biz öz dilimizi bilmirik və çox da bizim üçün deyir, ayıbdır bu. Bilmirik bu vəziyyətdə necə çıxaq. Mən rus məktəbi qurtaranlara həqarət eləmək istəmirəm. O, üzr istəyirəm, o debil sözü ki, deyirəm, bu öz dilimizi bilmək baxımından. Yəni, bu dildə danışıq baxımından onlar daimi ömürləri boyu bir sıxıntı keçirəcəklər. Əgər burada yaşayacaqsa bu uşaqlar öz ana dilində düşünməlidir. Çox vacib məqamlara çıxılır. Ya da onsuz da bir şey nəzərə alaq. Onsuz da Rusiyada yaşayan 3 milyon bizim bacı qardaşlarımız, bunların uşaqları orada bir səs heç məktəbə getmir. Belə, bilmirəm, nə cür böyüyürlər. Bazar uşağı kimi. Amma məktəbə gedənlər də Rus məktəbəyinə gedirlər. Sabah onsuz da geri axında var. Gəlirlər bura, istər-istəməz Rusça danışırlar. Üstəlik, buradakıların da biz yarısını, bəzi rəqəmlərdə 80 min Azərbaycanda Rus məktəbində oxuyan uşaq var. Və bununla qürur duyuruq. 80 min, 100 min, nə bilim, deyirlər. Burada da hər il bu qədər uşaq olsun. Onda bu müstəqillik və mənim dilimə verilən bu status nəyə lazımdır? Azərbaycan bizim mərhum Prezident Heydər Əliyevin dilindən bağlı sərəncam fərmanı vardır. İndi İlham Əliyev bugün Prezidentimizin dilin inkişafı ilə bağlı çox mühüm bir fərmanı vardır. Onunla bağlı bir şey də dövlət proqramı da hazırlandı. Dövlət proqramı Prezidentin verdiyi sərəncamdan məhduddur. O sərəncamda daha geniş bir çərçivə cızılmışdı. Görünür yerinə yetirə bilməyin qorxusun, biraz məhduddaşım orada. Mənim düşüncəm belədir. Amma o sərəncam imkan verir ki, Azərbaycan dilini inkişaf elətdirək. O sərəncam demir, rus dili bağlansın, rus məktəbləri bağlansın, şübhəsiz. Amma o deyir ki, bu dil inkişaf eləsin. Bu dilin inkişaf eləməyinin bir yolu da odur
ki Azərbaycan məktəblərdə həmin o rus məktəblərində göstərilən qayğı qədər qayğı göstərilsin və Azərbaycan uşaqları öz ana dilini oxusun 5 il, 4 il, 7 il, nə bilim orta hər halda ilk mərhələdə ki uşaq söz ehtiyatı formalaşır, bəziləri deyir 1 yaşdan 3 yaşa qədər, bəziləri deyir 6 yaşa qədər. Nə bilim ilk 4-cü, 1-ci, 2-ci, 3-cü, 4-cü sinif ibtidai məktəb. Bu dövrdə uşağın ana dilində oxuması onun vətəndaş kimi, insan kimi bütün ciyərlərinin hava ilə dolmasına imkan verir. Ciyərləri məhdudlaşmır. Onun sonra versiyalar hansı məktəbə verirlər? Hər halda fikrinizə qüvvət olaraq burada doğrudan da bunlar çox vacib məsələlərdir. Bugün aktual, həm də yaralı yerimizdir ki, hansı ki biz onlara toxunuruq. Mən danışdırır, sədəbiyyat qalır bir kənarda. Tarixin bütün zamanlar üçün. Mən rus dilə qarşı deyiləm, öyrənsin, rus dilini bilmək çox vacibdir. Amma təhsil ana dilində olmalıdır. Azərbaycan Respublikasının təhsil haqqında qanununa görə Azərbaycanda rəsmi məktəb təhsil ana dilindədir. Hə, başqa deyək ki, dildə uşaqlarını oxutmaq istəyənlər, başqa millətin nümayəndələri, Azərbaycanda yaşayan başqa xalqların nümayəndələri öz məktəblərini açmaq istəyirlərsə, ictimai əsaslarla yığışıb valideynlər bir cəmiyyət yaradarlar, dövlət də yardım eləyər onlara.